Bir daha salam değerli izleyiciler. Biz ötən videomuzda dişimizde skop yarattık ve indi mən PowerShell pəncərəmizi sıra size hemen skopu göstereceğim bir daha ve belə işle DHCP management böyle görünüş kimi artık bizim hele ki IP v4 üzerinden veriləcək IP'lerin olduğu scope gördüğünüz kimi deaktiv vəziyyətdədir. Biz onu aktiv edəcəyik ve gördüğünüz kimi bizim 192.168.0 IP'sinde olan bizim scope'umuz hazırdır ve bizim start IP adresi yani başlangıç ve son IP'ler hansı ki biz vermiştik ki bu IP'lerde bizim clientler bunlardan IP alsın. Yani bu scope'dan IP alsın. Ve bugünkü videomuzda biz birçok prosesler edəcəyik ki buraya DNS serverin ve router'ın hemen bu DSP'ye scope'a əlavə olunmasını ve diğer prosesleri size göstereceğim. Ve ilk növbədə gəlin biz scope'umuzu görək bizdə scope status olarak hansı vəziyyətdədir. Scope'umuzun vəziyyətini öyrənmək üçün get. Burada tab düyməsini yazaraq siz istədiyiniz komandanı, məhz tab düyməsini əlindən yazmadan belə istədiyiniz komandanı təyin edə bilərsiniz. Və beləliklə bizə hansı komanda lazımdır? Get server. Yəni burada bir çox, yəni rollar tapış komanda yer aldığı üçün biz konkret olarak DHCP yazmalıyıq ki, biz ancaq DHCP ilə bağlı olan bir şey gördüyünüz kimi DHCP ilə bağlı olan şeyler bizim için nəzərə çarptırır və gördüyünüz kimi bizə lazımdır DHCP çeşidi yox, əlindən yazaq DHCP force scope yəni enter vurduq. Bəli, gördüyünüz kimi bizim scope ID'miz 192.168.1.0 gördüyünüz kimi yəni budur. Sonra submiss maskimiz 255.255.0 scope'umuzun adı DHCP client bəli gördüyünüz kimi statusumuz aktivdir. Yəni bu statusun aktiv olmağı yəni bu anlam bunun aktiv, bu hissədə olan aktiv anlamına gəlmir. Bu sadəcə status olarak aktivdir. Yəni ki DHCP-miz artıq scope'umuz yaradılıb və aktiv vəziyyətdədir. Yəni ki biz yəni bu aralıqda IP-nin verilməsinə artıq hazır vəziyyətdədir. Start, yəni başlanğıc IP-miz gördüyünüz kimi burada da başlanğıc IP-miz 1.11 və 1.20 match olunur və least duration 8 saat normalda yəni default olaraq yəni ki normal olaraq yəni 8 saat verir və sadəcə biz bunu azalda bilərik. Yəni bugünkü videomuza göstərəcəm necə azaldılar. Belə işlə biz bununla tanış olduq və keçək növbəti komandamızı yazmağa. Bayaq qeyd etdiyimiz kimi DHCP üzərində rolumuz üzərində DNS server router gateway optionslarını DHCP-də əlavə edəcəyik. Belə işlə z DHCP server burada da biz verə bilərik. Bizə lazım olan set DHCP option valley görürsünüz özü tapır option valley DNS serverimiz DNS server tapmışdı istərəsdim. Bizim DNS serverimiz bildiğiniz kimi eyni server olduğuna göre məhz bizim domain controller'ımız sayılır 92.168.1.10 idi bizim domain controller'ımız ve router'dan paylanan IP'miz ise 192.168.1.1. Bəli. Bir şey nəzərə çatdırım ki, ümumiyyətlə balaca ölçü, yəni balaca ölçü şirkətlərdə DNS, DHCP servislərinin rollarının bir və domain controller'ın bir serverdə olması heç bir problem yaratmır. Lakin əgər müəssisə böyük olarsa, yəni 2000, 1000-dən yuxarı, 2000-dən yuxarı iş səviyyəti və yaxud da ki holding səviyyəli bir müəssisə olarsa, yəni ki serverlərin ayrı-ayrılıqda
fiziki və ya da virtual olaraq serverlərin ayaqda olması daha da məqsədə uyğundur ki, yəni yüklənmə olmasın, yəni o cür kişi sayına uyğun aktiv direktörde yüklənmə olmasın, DNS server və ya da DHCP-də IP aralığı verilən IP aralıqlarında yüklənmə olmasın. Ona görə də bugün biz sizə videomuzda DHCP eləcə DNS serverlərinin eyni domain control və eləcə domain control eyni serverdə qurulmasını həyata keçirdik ki, zaten biz bu sadəcə bu video, yəni dərslik xarakteri daşıyır. Məhz ona görə də həmçinin bizdə resurs olaraq kifayət qədər resurs olmadığından məhz biz 3 serverin bir virtual maşında bir serverdə yer almasını həyata keçirdik ki, məhz sadəcə yenidən bu dərslik xarakteri daşıyır. Normalda yenə qeyd edirəm, balaca şirkətlərdə 3 rolun, yəni serverin bir serverdə yer alması mümkündür. DHCP, DNS Domain Controller və böyük məsələlərdə isə hərəsinin ayrı vaxtda olması daha da məqsədə uyğundur. Yəni bu baxır lisensiya sayına, bu baxır imkana və bu baxır yenə deyirlər resursa ki, üçünü birində də eləyə bilərsiniz, eləcə də ayrı vaxtda da eləyə bilərsiniz. Hər halda bu seçimdir. Yəni istifadəçi tərəfindən olan bir seçimdir ki, necə istəyirlərsə o cür ola bilər. Beləcə biz DNS server və routerimizi DHCP-yə tanıdırıq. Enter vurduq. Bəli, artıq gördüyünüz kimi tanındı və biz buradan sadəcə refresh, yəni yeniləyərək scope options-a gəldik. Bəli, DNS-imiz və routerimizin DHCP-yə əlaqə olmasından sonra biz mütləq şəkildə old test bölməsinə gedərək məhz DHCP-mizi restart edirik ki, həmin o dəyişikliklər qüvvəyə minsin. Yəni server olaraq biz onu yenidən başlattıq. Gəlin baxaq. Bəli, gördüyünüz kimi serverin restart edilməsinə, yəni yenidən başlamaq ehtiyacı yoxdur. Sadəcə buradan biz old task-dən restart edərək serverin restart edilməsi ilə biz artıq gördüyünüz kimi routerimiz və DNS serverimiz bizim DHCP tanıdıldı və 192.1.1 bizim routerimizin default gateway-dir və bizim serverimizsə, DNS serverimizsə standart olaraq bizim domain controllerimizdə. Hətta DHCP də bizim domain controller-da yer aldığından həmin domain controller IP-sini götürür. Beləliklə biz artıq bu komandamızı da biz həll etdik və bayaq dediyim kimi mən sizə lease duration, yəni ki burada gördüyünüz kimi 8 saatdir bizim lease duration-imiz. Biz bu lease duration, yəni ki IP müddətini, komputerlərin klientlərinin aldığı IP müddətini biz 1 saat, 2 saat ürəyimiz istəyən vaxtı denirə bilərik. Yəni ki onun üçün biz bu komandanı yazacaq DHCP yenə də scope, artıq scope yazdıq və biz scope ID-mizi qeyd etməliyik. Scope ID-miz gördüyünüz kimi 192.168.1.0-dır. Scope ID-miz bizim 192.168.1.0 və lease duration, gəlin seçək 1 saat 0 2.0 2.0. Belə işlə gördüyünüz kimi biz lease duration-i azaltmaq üçün məhz bu komandanı təyin etdik və enter vururuq. Bəli, indi isə biz bir daha old task bölümündən DHCP-mizi yenidən başladıq ki, dəyişiklər qüvvəyə minsin və biz get command edərək həmin o lease duration-in, yəni IP vermə müddətinin bir saata düşdüyünü görə bilək və xeyr, bura düşməyəcək. Sadəcə biz komandaya baxaq. Bizim komandamız əvvəl yazmışdıq. Get device scope. Gördüyünüz kimi
Bizim artıq lease duration-ımız, yəni ki, IP-nin aktiv olan müddəti 1 saata düşdü. Görürsünüz mü? 8 və 1. Sayfa 8 idinizə 1 saata düşdü. Və biz address lease sadəcə bu main olaraq əlavə olunan klientlər ki, hansı ki onlara yəni verilən IP müddətləri ki, bu MAC ünvanda, yəni bu belə deyək də, MAC adresdə olan bilgisayar belə deyək də, həmən müddət aralığında bizim şəbəkədə mövcud olsun. Yəni bu bunun üçün hesablanmışdır. Biz reservation-larda inşallah göstərəcəyik biz sizə. Bəli, bizim təyin etdiyimiz 1.11 və 1.21 IP aralığını indi isə bizim növbəti client necə deyirlər, kompüterimizdə gəlin görək həmən IP-ni alıb yoxsa yox. Belə işte eyni şəbəkədədir. Eyni şəbəkədə olması mütləqdir. Çünki biri fərqli şəbəkədə olmağı əlbəttə ki, onun effektivliyinə gətirib çıxarmaya bilər. Ona görə də məhz biz virtual maşınımızı yenidən restore edirik ki, bizim virtual maşınımız, client virtual maşınımız asılsın. Bəli, mən burada test user olaraq yaratmışam. Açıldı. Bəli. Bəli, indi isə gəlin biz DHCP serverimizdə, hansı ki inactive, yəni ki deaktiv vəziyyətdə olan DHCP serverimizdə bir daha sizə göstərim. Ha, burada var. Deməli, gördüyünüz kimi biz bunu authorize, yəni ki salahiyyət verməliyik, buna icazə verməliyik ki, artıq bizim DHCP-miz IP-ni bizim verdiyimiz aralıqlarla başlama və son bitmə aralıqlarında olan IP-ni bizim klientlarımıza verə bilsin. Və burada bu arada qeyd edelim ki, bizim bir Windows 10 əməliyyat sistemində biz client virtual maşınımız da var ki, hansı ki biz yoxlayacağıq həmin IP DHCP-də ayarlanan IP aralığı burada alınıbsa, gəlin baxaq görək hansı IP-dən. Buradan çox güman ki, bəli, APIBA-dan alır IP-ni və biz DHCP-ni authorize, yəni ki icazə verdikdən sonra DHCP IP-ləri paylamağa başlayacaq və belə işte biz buradan da edə bilərik. Biz deməli authorize və biz server pəncərəmizə gedib burada bizim üçün xəbərdarlıq bildirişi olan bayraq hissəsindən də biz görə bilərik ki, burada bizim yəni listimiz tam olaraq belə deyək də, aktiv deyil. Burada görürsünüz complete DSP configuration, yəni ki DSP-nin qurulmasını bitirmək. Buradan da biz next edib credential-ımızı təyin etməklə biz commit, yəni təsdiqləyə bilərik. Mən göstərdiyim əvvəl göstərdiyim yerdən də biz işləməsini təmin edə bilərik. Gəlin bu cür gəlin bizi bu cür həyata keçirək. Belə işlə biz authorize düyməsinə vururuq. Bəli, artıq biz artıq icazə vermiş olduq və yenidən biz o task keçərək DSP skopumuza restart verdik. Daha doğrusu serverimizə restart verdik ki, dəyişikliklər qoyulmasın. Bəli, artıq gördüyünüz kimi aktiv vəziyyətə gəldi və bizim skopumuz artıqdır. Artıq üzr istəyirəm, hazırdır. Və gördüyünüz kimi bizim klientimiz status aktiv vəziyyətdədir. Bizim klientimiz client virtual maşınımız artıq IP ala bilər və biz buradan da baxaq həmin xəbərdarlıq bildirişinə. DSP-miz artıq complete, yəni hazırdır, hazır vəziyyətdədir, artıq işləyir və biz növbəti prosedur olaraq biz client komputerimizə qayıdaraq biz baxaq. Əvvəlcə biz şəbəkə kartımızı disable və enable edərək yoxlayaq. Bizim DSP skopdan IP alacaq, yoxsa yox.
Bəli, gördüyünüz kimi artıq 192, 168, 1.11 IP-sini bizim DSP-dən aldı. Hansı ki biz 1.11-dən 1.20-yə kimi vermişdik. Bəli, gördüyünüz kimi burada adres buradan, bəli, 1.11-dən 1.20-yə kimi vermişdik və məhz 1.11 IP-sini aldı. İlk olaraq həmin IP-ni götürdü. Subnet maskimiz yerimizdədir və biz gördüyünüz kimi 8 gün yox, üzrəm 1 gün, çünki bax orada mən üzrü sayın. Artıq 1 günlə bizim 8 gün olsaydı 16-sı əzaz idi və biz release time hansı ki təyin etmişdik. Burada baxın, əvvəl 8 gün idi. Üzr istəyirəm, mən 8 saat demişdim. Üzrü sayın. Sonra biz onu 1 günə çevirdik ki, yəni ki 1 gün ən azı client IP 1 gün bizdən IP alsın və gördüyünüz kimi bizim məhz client virtual maşınımız 1 gün 8-i və 9-u IP almaq imkanını əldə elədi və default gateway-imiz 1-1, DSP server-imiz gördüyünüz kimi bəlkə deyirəm ki 1-10, çünki yeni serverdə yer alıb, yeni serverimiz həmçinin 1-10 domain controller IP-sini alır və beləliklə bizim kompüterimizə IP aldı və gəlin biz domain controller-ımıza həmin bu client kompüterdən ping verək. Ping 192 168 1 10. Bəli, bu həm domain controller, həm DHCP, həm də DNS server-in IP-sidir və gördüyünüz kimi reply, yəni cavab gəlir. Yəni client və server eyni şəbəkədədirlər və bir-birlərini görürlər. Artıq biz burada domain adı sala bilərik və yeri gəlmişkən mən sizə onu da göstərəcəkdim. Biz məhz client kompüterimizi PowerShell ilə biz əvvəl göstərmiş kimi kontrol verə bilərik. Gəlin PowerShell ilə verək və vaxt itirmədən PowerShell pəncərəmizi kompüterdə biz PowerShell pəncərəmizi çalışdıraq. Beləliklə PowerShell vasitəsilə biz əvvəl də yazdığımız kimi necə domain controller-ımıza biz ad vermişdik. Özür. Burada da həmin bu client kompüteri biz ad verəcəyik. Bəli, bu kompüterimizin adıdır. Bəli, biz bunu hər halda indi köçürürük ki, biz sonradan bu qaçıq adı yazmaqda bizim vaxtımız getməsin. Name, computer name. Bəli, köçürdüyümüz kompüterin adını bura biz yapışdırırıq. New Client PC 01. Bəli. Gördüyünüz kimi dəyişiklik kompüterin yenidən başlamasından sonra həyata keçəcək. Gəlin biz kompüterimizə restart verməyək. Çünki biz domenə qoşma prosesində həyata keçirək. Hamısını bir yerdə biz həyata keçirdikdən sonra kompüterimizi yenidən biz restart verə bilərik. Beləliklə biz domenə qoşmaq üçün bu komandanı yazırıq. Kompüterimizə domenə qoşmaq üçün bu komandanı yazacağıq. Demək, add. Gördünüz kimi təb yazan kimi bizə gəlir və biz vaxt itirmədən hamısını biz yoxlaya bilmərik. Domen adımız arazi.com. Daha doğrusu burada biz domain name aras.com ve biz credential. Normalde biz grafiki olarak kontörümüzü domain'e əlavə edəndə bizden credential istəyir ve hemen ki credential istəyir ki hansı credential'dan bu kontör yani admin yetkili credential lazımdır ki kontör domain'e əlavə olunsun. Və biz credential olaraq ad slash backslash daha doğrusu administrator yazdıq. Beləliklə üstüm. Və beləliklə enter vururuq. Bəlkə gördüyünüz kimi bizdən pəncərə açıldı və biz kompüterimizin parolunu, yəni domain controller-ın parolunu biz buraya yazırıq. Hansı ki domain controller-da üzr istəyirəm bizim admin yetkili istifadəsi adımızın parolunu buraya yazırıq.
Baxaq. Biz hansı nəticəni verəcək? Bəli, gördüyünüz kimi bizim domeni əlavə etmə prosesimiz də artıq hazırdır və biz indi rahatlıqla kompüterimizi yenidən başlada bilərik və restart veririk. Açılandan sonra biz sizə nəticəni göstərəcəyik. Bəli, artıq bizim kontrolümüz açıldı və client kontrolümüzün belə deyək də yenidən başlanmasından sonra biz gəlin baxaq görə dəyişiklər nə yerdədir. Xatırladım ki, məhz biz kontrolümüzə publisher vasitəsindən client kompüterimizə publisher vasitəsindən ad verdik və publisher vasitəsindən domenə daxil etdik və beləliklə prompt yazaraq biz baxaq görək bizim dəyişiklər nə yerdədir. Uğurla nəticələnib mi, yoxsa yox. SPC. Bəli, Propers. Bəli, gördüyünüz kimi bizim artıq kompüter adımız Client PC 01. Full kompüter adımız isə clientpc01.com və domen adımız artıq həmçinin domenə daxil etmişik kompüterimizi və gəlin biz GUI üzərindən belə deyək də, GUI üzərindən biz Active Directory bölümünə gedərək Users and Computers bölümünə gedərək biz baxaq görə bizim kompüterimiz bəli, gördüyünüz kimi clientpc01 artıq yerindədir və artıq həmin kompüterlə domen arasında bağlılıq vardır. Və belə düşünürəm bugünkü videomuz bu qədər. Təşəkkür edirəm izlədiyiniz üçün və növbəti videoda biz DSP-lər növbəti prosedurların həyata keçirilməsini sizə göstərəcəyik və artıq videomuz çox uzandı və növbəti videoda görüşənə dək sağ olun, təşəkkür edirəm.